billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin ve salatu vesselamu ala seyyidina ve nebiyina Ebul Kasım el Mustafa Muhammed. Allahumma salli ala Muhammed ve ali Muhammed ve ala ehli beytihi tayyibin tahirin ve la'natullah ala a'daihim ecma'in. Amma ba'd, qala Allah Teala fi kitabih: يا أيها الذين آمنوا اتقوا الله وكونوا مع الصادقين. الله إن شاء الله bizdən qəbul eləsin. Yəni bu əyyam-ı Fatimiyyədə dünyanın hər hansı bir nöqtəsində ki, hər hansı bir məkanında ki, doğma Azərbaycanımızda, burada, hər yerdə ki, o həzrətin adına məclislər təşkil olunub, əhsən dərəcədə qəbul eləsin. Və bizə tövfiq versin ki, bu məclislər səbəb olsun ki, o həzrətə olan mərifətimiz, aşnaçılığımız, tanışdığımız daha da artıq olsun. Yəni, əsas budur. Şəxsən mənim ən böyük hacətim və ən çox ümidim bu məclislərdən, ən böyük arzum budur ki, onları daha artıq tanıyaq. Çünki onları tanısaq, həqiqətdə məhəbbətimiz də artıq olar. Məhəbbətimiz artıq olsa, onlardan ayrılmarıq. Yəni, onlarla yaşayarıq, onlarla bir yerdə olarıq. Yəni, onların yadı ilə yaşayarıq. Onların yadı ilə də yaşasaq, o übudiyyət ki, Həzrət Fatimiyyə Zəhra Salamlı Aleyha özü übudiyyətin ən gözəl nümunələrindən biridir. O yola yaxın olaraq, inşallah. Təbii ki, mən məclisdə olan ruhani qardaşlardan, böyülərdən kəsbi icazı eləyirəm, onlar bağışlasınlar məni, Hacı Asif, Seyid Rəşid, Kərbəlayı Şamil, digərləri. Və əlhəmdülillah, məclisimizdə də feyz amadadır, doğma Azərbaycanımızdan Hacı Teymur qardaşımız təşrif buyurubdur. İnşallah bir müqəddimələr mən danışım ki, inşallah onun pak nəfəsindən istifadə edək, bir də salavat zikr edək. Məhəmməd və Ali Məhəmməd. Bu bir həqiqətdir ki, doğrudan da mənim kimi kiçik bir tələbənin sözü deyil. Hətta böyük alimlər, hansı ki 50 il, 60 il zəhmət çəkiblər, dərs oxuyublar, onlar da iqrar edirlər ki, Həzrəti Zəhra Salamullah Aleyhanın əzəməti haqqında danışmaq doğrudan çətindir. Yəni, bizim bəyanımız, alimlərin qələmi qasirdir bundan ki, o həzrəti gəlsinlər, o həzrətin fəzilətindən danışsınlar. Amma bəzi şeyləri, bəzi məqamları məcburuq ki, deyək. O şair də oradan da gözəl yazıb, heç mübaliğə də eləməyib. Deyib ki, kitab-ı fəzli tora ab-ı bəhr kafi nist ki, ənquş tərkunəmo səfhə beşmarəm. Tərcüməsi budur ki, şair deyir ki, xitab eləyir məsumlara. Bu hamiyə 14 məsumun hər birinə xitabəndir, deyilib. Tərcüməsi budur ki, sizin fəzilətlərinizi demək üçün dəryanın suyu kifayət eləməz. Necə kifayət eləməz? Çünki adam hər hansı bir fəzilətləri oxuyub araşdıranda barmağını vırır dilinə, dodağına, o səhifəni çevirir. Şair dedi ki, əgər dəryanın suyuna mən barmağımı vıram, səhifə çövürəm, sizin fəzilətlərinizi, Həzrət Zəhranın fəzilətlərini oxuyam, dəryanın suyu qutarar, amma sizin fəzilətləriniz qutarmaz. Həqiqət də belədir, doğrudan da belədir. Və yaxud da başqa bir şair deyir ki, Abi dəryara əgər nətvan keşid, həm bi qədri teşnəgi bayət çəşid. Deyir, əgər dəryanın suyunu apara bilmirsənsə hamısını, o teşnəliyün qədər, o teşnəliyün qədər götürgünən özün üçün. Yəni, bacardığımız qədər Allahdan tofiq istəyirik ki, belə məclislər səbəb olsun ki, bizim onlara olan məhəbbətimiz, mərifətimiz daha da artıq olsun inşallah. Baxsaq tarixdə bəşəriyyətin tarixinə, bu bəndənin təhlili deyil, yəni bunu təhlil eləyiblər, təhlil eləyiblər bunu. Bəşəriyyətin tarixinə baxsaq, bir əlimizdə olan barmaqlarımızın sayı qədər az şəxsiyyətlər var ki, onların həyat tərzi barədə çox kitab yazılıb. Məsəl üçün, biri İslam Peyğəmbəri Həzrəti Məhəmməd ibn Əbdullah. Allahümə səllə ələ Məhəmməd. İnsafən çox kitab yazılıb o həzrətin barəsində.
çox böyük əksəriyyəti o həzrətin fəzilətindən yazılıb. Bəzi qərəzli insanlar da kitablar yazıblar, irad eliblər, iradlara cavablar yazılıb. Yəni, çox yazılıb. İslam Peyğəmbərinin haqqında kitab çox nəşr olunub, çap olubdur. Digər şəxsiyyət Həzrəti İsa. Həzrəti İsa'nın haqqında da kitab yazılıbdır. Yəni, kifayət qədər çox yazılıb. O şəxsiyyətlərdəndir ki, onun da haqqında çox kitab yazılıbdır. Yəni, yazılıbdır müxtəlif dillərdə. O şəxsiyyətlərdən ki, onun haqqında kitab çox yazılıb, biri də Həzrəti Zəhra Salamı Aleyhadır. Təqribən 10 il bundan qabaq bir nəfər araşdırma aparıb, Həzrəti Fatimə Zəhra Salamı Aleyhanın haqqında 10 il bundan qabaqki amardır, hesablamada 2500-dən artıq kitab yazılıb. 2500-dən artıq kitab yazılıb. Yəni, bu həqiqətdə dəryadan bir qətrədir. Amma 2500 kitab bir şəxsin haqqında az say deyil. Özdə, məsələn, İslam Peyğəmbərinin 63 il ömür yaşayıb, fəzilətli, bərəkətli ömür yaşayıb. Ya İsa Peyğəmbər olub, məsələn. Amma Həzrəti Zəhra Salamı Aleyha bir xanımdır ki, 18-19 il də ondan artıq deyil. Amma bunun həyatını təhlil edirlər, nə qədər təhlil edirlər, yenə də yeri var. Bu 10 ildə də nə qədər kitab yazılıb Allah bilir, bundan sonra da yazılacaq, ta qiyamətə qədər yenə qutarmayacaq. Doğrudan belədir, onların fəziləti qutarmazdı. Allah rəhmət eləsin, İmam Xomeyni ağanı, onun bir sözü var, deyir, mən bir çox fəzilətlərini, Həzrəti Zəhra Salamı Aleyhanın bir çox fəzilətlərini nəzərdən keçirtdiyim, bunu rəhmətli İmam Xomeyni ağa deyir də, bir şəxsi ki, həm fəqihdir, həm filosofdir, həm arifdir, həm doğrudan böyük şəxsiyyətdir, dahi bir insandır, onun sözüdür, bu mənim sözüm deyir. O deyirdi, mən nəzərdən keçirtdim Siddiqi Kubra Fatimə Zəhra Salamı Aleyhanın fəzilətlərini, ən böyük fəzilət bu nəzərimə gəldi. Mən də istəyirəm onu nəql edeyim sizə. Ən böyük fəzilət bu nəzərimə gəldi ki, Həzrəti Zəhra Salamı Aleyha bir şəxsiyyətdir ki, Cəbrail Əmin o həzrətin xidmətinə gəlirdi. Cəbrail Əmin, yəni Allahın ən müqərrəb mələki Cəbrail Əmin gəlirdi həzrətin xidmətinə. Hətta Cəbrail Əmin o, çünki peyğəmbərlərin ənbiyalarında müxtəlif dərəcədə olublar da, ürüləzm peyğəmbərlər olub və müxtəlif təbəqədə olublar, ən yüksək peyğəmbərlərin bəzisinin xidmətinə yetişib Həzrəti Cəbrail. Amma peyğəmbər dünyasını dəyişəndən sonra, nəinki bir dəfə gəlib Cəbrail, o 70 neçə gündə və yaxud 90 neçə gündə müravidə eləyirdi. Yəni, gedgəli var idi Həzrətin xidmətinə, Həzrət Zəhranın xidmətinə və gəlirdi Həzrətə təziyyət və təsliyyət deyirdi atasının vəfatını və ya şəhadətini, yəni gəlirdi Həzrətinə və bəzi nəqillərdə var ki, ağa nəql edir, İmam Xomeyni ağa nəql edir ki, və gələcəkdən xəbərlər verirdi Həzrəti Zəhraya, Əli ibn Əbi Talib əleyhissalam da katib idi. Yazırdı onları, gələcəkdə o hadisələr baş verəcək və o qeybdən olan xəbərləri Həzrət Zəhraya xəbər verirdi. Necə Əli ibn Əbi Talib əleyhissalam katibi vəhiy idi, Peyğəmbərə gələn vəhiyi yazırdı, onun katibi idi. Əlbəttə, Həzrət Zəhraya gələn biz demirik vəhiy o mənaya ki, vəhiy Peyğəmbərdə qutardı. Yəni, o vəhiy o mənaya ki, Allahın kitabıdır, o məna yox. Amma bəzi xəbərləri gətiribdir ki, gəlibdir nəqildə. Mən də özümdən demirəm, mötəbər mənbədən nəql eləyirəm. Hər halda budur. Yəni, doğrudan da belədir, doğrudan da çətindir o həzrətin haqqında danışmaq. Ümumiyyətlə, biz istəsək əgər dinimizin, Quranımızın, əhl-i beytin o dərinliklərini, dərin o qatlarından öyrənək, ona o ilə aşina olaq çox çətindir. Doğrudan çox çətindir. Allah rəhmət eləsin, Fazil Lənkəran ağa deyirdi ki, əgər istəsə insan həqiqi İslam şunası ola. Səti yox. Sətindən, məsələn, bir dənə, iki dənə, üç dənə kitab oxumaqla və yaxud da neçə dənə sayta baxmaqla müxtəlif, məsələn, belə. Amma yox, doğrudan İslam şünası olmaq. 30 ildir ömr istəyir ki, gecə-gündüz bir insan zəhmət çəksin. 30 il gecə-gündüz, gecəsini gündüzünə qatsın, zəhmət çəksin. Ondan sonra o insana bəlkə İslam şünası alim demək olar. Yəni, doğrudan da İslamın o həqiqətini, o dərin qatlarını tanımaq üçün çətindir və uzun vaxt istəyir. Çox çətindir. Amma əməl İslama əməl eləmək, o əməl çətindir. Tez insan çata bilər o gözəl niyyətlərlə, gözəl əməllərlə və çox vaxta istəmir. Bir dənə niyyətlə,
bir dənə gözəl niyyətlə. İmam Sadiq Əleyhisselam buyurur ki, siz əgər bir dənə suyu, bir stəkan suyu müminanə içsöz, mümin olaraq içsöz, behiş sizə vacib olar. Bir dənə əməldir, bir dənə sud da. Biz el arasında bizdə dedilər ki, filan şey su içməyə qədər asandır mənə. Su içməkdən daha asan şey yoxdur ki. İmam Sadiq Əleyhisselam buyurur ki, bir stəkan suyu insan mümin olaraq içsə, necə mümin olaraq? Bismillahirrahmanirrahim deyir, ondan sonra bir qurtdum içir, əlhəmdülillah deyir, bir qurtdum içir, üç qurtduma hər o içəndən də arasında əlhəmdülillah deyir. Deyir, behişt insana vacib olar. Əlbəttə, behiştin də dərəcələri var da. Yəni, bu qədər deyir, dinə əməl etmək o qədər də çətin deyil. Deyir, Peyğəmbərin zamanında, sallallahu aleyhi və aleyhi və səlləmin zamanında bir nəfər gəldi, Quranı oxuya bilmirdi, Qurandan xəbərdar deyildi. Ərəb də olsa, Quranla aşinaçılığı yox idi. Gəldi Peyğəmbərin yanında ki, ya Rəsulullah, mənə Quran öyrədginəm, mən Quran öyrənmək istəyirəm. Peyğəmbər bir nəfər də sahabələrdən birinə dedi ki, bəs Quran, buna Quran öyrədginəm. Çəkildilər məscidin bir kənarında, o zəlzələ surəsi, zilzal surəsində deyirlər, فَمَنْ يَعْمَلْ مِثْقَالَ ذَرَّةٍ خَيْرًا يَرَهْ وَمَنْ يَعْمَلْ مِثْقَالَ ذَرَّةٍ şərrən yerə bu surəni, qısa bir surədir də, 5-6 cümlədir, 5-6 ayədir. Bunu öyrətdi o şəxs, çünki əməl əhli idi. Çünki əməl əhli idi. O istəyirdi ki, əməl eləsin və öz əməli ilə inkişaf eləsin, getsin qabağa. O sahabiyə dedi ki, bu Quran ayəsidir, mənə öyrədirsən. Dedi, bəs Qurandır da, bəs sən mənə, sən Peyğəmbərdən Quran istəyirdin, Quran öyrəsən, mən də sənə Quran ayəsi öyrədim. Dedi, mənə kifayət eləyər. Bu mənə kifayət eləyər. Durdu getdi. Bu mənə kifayət eləyər. O ayənin tərcüməsi nədir? Deyir ki, hər kəs misqalın zərrəsi qədər. Yəni o qaranlıq olanda işıq düşür, o zərrə görür ki, havada. O zərrəciklər görür ki, onun zərrəsi qədər deyir. Yaxşı iş görsə, onun nəticəsini qiyamətdə görər və onun misqalın zərrəsi qədər də şər iş görsə, onun nəticəsini görər. Bu ayəni öyrəndi də. Dedi mənə kifayətdir. Peyğəmbərin sahabəsi gəldi Peyğəmbərin huzuruna. Dedi ki, ya Rəsulullah, bu şəxs ki, səndən Quran öyrənmək istəyirdi, çox kəm hövsələ və səbirsiz bir adam idi. Bir dənə surə öyrəndi, getdi. Başını saldı aşağı, dedi, mənə kifayət eləyər. Peyğəmbər də hansı surəni ona öyrətdim? Dedi, o Zilzal surəsini öyrətdim. Peyğəmbər buyurdu ki, rəcəə fəqihən, fəqih olaraq qayıtdı, getdi, çıxdı, getdi. Bu ayəni insan elə bilə və əməl əhli ola, gözəl niyyət əhli ola, həqiqətən insanı qaldırar yuxarı. Çətin deyil, İslam dini çətin deyil. O, Allah gəlməyib ki, bizim əlimizdən tuta bir hər hansı bir bahanələrlə. Allah istəyir ki, bizim əlimizdən tut bizi qaldıra yuxarı. Amma gözəl niyyətlər ola, gözəl əməl ola, əməl sahibi ola insan. Bir dənə əməl, bir dənə niyyət insanı nicat verə bilər. Həqiqətən, bu dünyada olan zamanında bir dənə gözəl niyyət insanın bərzəxini işıqlandıra bilər. Allah rəhmət eləsin, mərcələrdən idi. Ayətullah Əraki, biz quma gedəndə sağ idi rəhmətli, mənim birinci təqlid elədiyim müştəyid idi Ayətullah Əraki, Səlman-ı Zaman deyirdilər. Doğrudan böyük şəxsiyyət idi, onlar kimlər idilər Allah bilsin. Nəvəsi də bizə Quran nəhvindən dərs demişdi Ayətullah Əraki, o nəql eləyir, onların nəql olunub, sözüm onda yox. Deyirdi ki, Nəcəfdə bir alim var idi, Seyyid Əbdullah Qudupayqanı, Axundu Xurasaninin şagirdlərindədir, ən yüksək şagirdlərindən idi, Seyyid Əbdullah Qudupayqanı, İranın şəhərlərindən, Qudupayqan şəhərindən idi. Deyir, elmli bir insan idi, əməl əhli idi, şəxsiyyət idi, deyirəm, o vaxtı da Axundu Xurasani mərcə təqlid idi, İslam şiə dünyasının yeganə şəxsiyyətlərindən idi. İndi üsul elmində hətta 150 il, nə 250 ildə keçsə də belə, onun oxuduğu kifayə kitabını oxumasalar, müştəhid olmurlar alimlərimiz. Bugünkü gündə də o kitab elmiyyə hozələrdə tədris olunur. Axundu Xurasanı pəhlivandır, üsulda məxsusən. Onun ən yaxın şagirdlərindəndir bu şəxs. O rəhmətə gedir, rəhmətə gedəndən sonra ona yaxın möminlərdə onu yuxuda görürlər. Deyirlər, ağa, öbür aləm nəcr oldu sənin üçün, necə keçdi sənin üçün? Deyir, mən dünyamı dəyişəndən sonra mələklər gəldilər mənim sorağıma. Dedilər ki, nə gətirmişsən bu dünyaya? Dedim ki, namaz qılmışam, oruz tutmuşam. Dedilər, tutublar. Onlardan biraz sual elədilər. Bu namazında belə olub, bu, məsələn, orucunda belə olub. Dərs demişəm, tədris eləmişəm, kitab yazmışam. Başqaları da yazıblar. Orada da nəsə, niyyətdə də nəsə ola bilər. Bunları dedim. Axırda dedilər ki, başqa əməlin yoxdur. Dedi, valla, olan əməllərim budur. Yuxuda mən mələklərə deyirəm, bu şəxs deyir. Dedi, yox, bir dənə də yaxşı əməlin var, o əməlvə görə sənin bərzəxin işıqlanıb.
O əməlvə görə sən necat tapırsan bərzəxdə. Mələk deyir ona. Bu da yuxuda danışır başqasına. Nə əməldir o? Deyir, bir günləri Qulpayqandan Kərbəla Nəcəfə Zəvvar gəlmişdilər. Kərbəla Nəcəfə Zəvvar gəlmişdilər. Yəni 5 nəfər, 10 nəfər, 15 nəfər. Sən də gördün, bunlar zəvvardılar, gəliblər. Evində də bir şey yox idi. Onlara xidmət görsədəsən, qabaqlarına bir keçörəyə qoyasan, deyir. Deyir, gecə vaxtı idi, axşam vaxtı idi. Nəcəfin küçəsində tələsik getdin ki, dostlarından 5 manat, 3 manat borc alasan, bu İmam Hüseyn zəvvarına, bu Həzrət Əli zəvvarına bir xidmət görsədəsən. Deyir, tələsik gedəndə qaranlıq idi. İndiki kimi işıqlıq deyil ki, o vaxt Nəcəfin küçələri qaranlıq küçələr idi. Deyir, ayağın deydi bir dənə daşa, yıxıldın ayağında biraz qanadı. Orada deyir, bir niyyət keçdi səndən. Bir belə bir fikir gəldi sənə, dedin ki, bu nə gün deyə mən yaşayıram. Mərcəy, zamanənin mərcəy təqlidinin ən yaxın şagirdiyəm. Evimdə bir tikə pulum yoxdur ki, qonaqlara xidmət eləyim. Gedirəm, borc alım. Sonra fikrimi dəyişdim. Əstəğfurullah dedim, deyir. Sonra fikrimi dəyişdim. Dedim ki, əlhəmdülillah. Əlhəmdülillah ki, mən qismət olub İmam Hüseyn zəvvarlarına xidmət göstərirəm. Həzrət Əlinin zəvvarlarına xidmət göstərirəm. Bir niyyət elədin, deyir. Gözəl niyyət elədin. Getdin, onlara xidmət göstərdin. Sən deyir, bu əməlin sənin bərzəxvi işıqlandırdı. Bir dənə əməldir, bir dənə niyyətdir, gözəl niyyət. İnsanı nicat verə bilər. Söz budur ki, dediyimiz kimi, o İslamın o dərin qatlarını, mən demirəm, amma ümitsiz olaq ki, öyrənməyək. Cavan var, öyrənsin, insan bacardığı da çalışsın. İnsan çalışsın, mən istəmirəm, heç kim namid olsun, yox, İslamı tanımaq olmaz. Amma həqiqət budur ki, çətindir, doğrudan çətindir o. Həqiqi islamşıması olmaq üçün çox zəhmət istəyir. Amma mümkündür. Amma əməl üçün Allah bizim qapını açıq qoyub. Hər kəs bu, yəni birinci özümə deyirəm, Həzrəti Zəhra salamullahi əleyhadan az alsa, yəni ondan az, bu cür məclislərdən az olsa, çox tənbəl adamdır. Mən demirəm, amma heç almasa, az alsa. Yəni belə məclislərdə həqiqətən inayətlər var, nəzərlər var. Etdiyimiz əməllərin içində hər bir əməl ki var, o bir dənə kilitdir sanki, bir dənə açardır bizim o ruhi düyünlərimizi açmaq üçün. Çoxdur əməllər, gözəl əməllər çoxdur, amma bəzisi sanki şah kilit deyirlər ona da, bir dənə açardır ki, doğrudan da o gözəl açarlardır ki, insanı nicat verə bilər, insanın o ruhi problemlərini aradan qaldıra bilər. Onlardan biri məsəl üçün deyək namazdır, biri namazdır. Yəni bir dənə doğrudan böyük neymətdir bizi üçün. Biz əgər məsələn oturub Allah bizi öz öhdəmizə bıraxsaydı ki, gedin özünüz bir dənə əməl tapın ki, ibadət eləyəndə o sizin o çətinlikləriniz həll olsun, Allahla gözəl rabitə, məni ilə gözəl, bunu öz ixtiyarımızda qoymayıb, bizə öyrədib onu. Doğrudan da böyük nemətdir. Məsələn biri namazdır. Digərlər Peyğəmbər sallallahu əleyhi və səlləmə dedilər ki, bir dənə cavandır, bir nəfər cavandır, göz günahından özünü qoruya bilmir. Göz günahından özünü qoruya bilmir. Peyğəmbər buyurdu ki, namaza gəlir, cəmaat namazına vaxtı-vaxtında gəlir. Dilə ki, bəli, namaza vaxtı-vaxtında gəlir, cəmaat namazında iştirak edir. Peyğəmbər buyurdu ki, namaz onu nicat verər. Namaz onu nicat verər. İnnəs səlata tənha ənil fəhşai vəl münkər. Doğrudan da o namaza Allah bizə nəsib eləsin ki, o fəhşa və münkərdən, böyüyündən və kiçiyindən bizi qorusun inşallah. Doğrudan da Həzrəti Zəhra salamullahi əleyhanın haqqında gərək məsumlar gəlsinlər, danışsınlar. Biz də onların o buyurduğu hədislərdən deyirik və ürəyimiz rahatlaşır. Əleyküm salam. Və rəhmətullah. İmam Həsən Əsgəri İslamlandır bu təbir, bu hədis. Ki, eşitmişsiniz bu hədisi, əziz ruhani qardaşlar danışıblar. Mən bir qədər istəyirdim bu hədisdə bir iki dənə izahı nəzərinizə çatdırım ki, buyurur İmam Həsən Əsgəri İslam, ki, nəhnü hüccəcullahi ələ xəlqih və ümmənə Fatimə hüccətullahi əleyna. Biz, İmam Həsən Əsgəri İslam buyurur ki, biz Allahın hüccətləriyik xəlaiqə, insanlara, yaranmışlara və anamız Fatimə Allahın hüccətidir bizə. Burada hüccət nə məna daşıyır? İmamlar bizə hüccətdilər və anaları Fatimə onlara hüccətdir. Burada hüccət yəni bizim əqidəmizdə nə məna daşıyır? O mənanı biləndən sonra çox şey insanın o zihnində canlanır. Höccət deyəndə əlbəttə çox mənalar eləmək olar. Bir mənası da budur. Höccət budur ki, insan o höccətlə öz əməllərini tənzimləyir. O höccətlə tənzim. Məsələn, bu günləri Allah zuhurunu tezləşdirsin. Zuhurunun tezləşdirməsi üçün salavat zikr edəyək. Amin.
Əgər hüccət varsa yer üzərində, ona əqidəsi olan insan öz əməllərini o ilə tənzimləyir. Hansı əməl xoşuna gəlir onu, hansı əməl onu xoşuna gəlmir. Yəni, İmam Zaman Ağanın razılığını qazanmaq ən böyük hədəflərdəndir ki, onun razılığını qazana insan. Görmək, o, əsl odur ki, qeybətdədir. Yəni, o görmək ki, qeybdədir də o. Yəni, biz qeybdəyik ondan, yəni, həqiqətə bir dəqiq baxsaq. Amma əsas odur ki, ən mühüm məsələ budur ki, onun razılığını əldə eləmək. Yəni, mömin özünü, öz əməllərini o ilə tənzimləyir. Bir bu mənası, bir mənası budur höccətin. Bir mənası da budur ki, höccət deyəndə bunu nəzərdə tutur ki, Allahın feyzi onun vasitəsi ilə çatır möminlərə. Allah istəsə, birinə inayət eləsin, nəzər eləsin, imamın vasitəsi ilə inayət eləsin. Yəni, o feyz imamın vasitəsi ilə çatır insana. Bir mənası da budur. Yəni, höccəti bu cür nə məna etsək, deyirik ki, Fatimə-i Zəhra höccətdir imamlarımıza. Yəni, bu cür olanda, deməli, İmam Zaman Ağa Həzrət Zəhradan feyz alır. Yəni, İmam Zaman Ağayı nesə çatır, İmam Hüseyin Ağayı nesə çatır, İmam Sadıq Əleyhisselamın nesə çatır, yəni, onların vasitəsi ilə. Yəni, burada artıq doğrudan da bu hədisin üzərində bu mənaya fikirləşəndə görürsən ki, doğrudan da elə belə deyil, elə belə deyil. Doğrudan da o bir həqiqətdir ki, Həzrəti Zəhra sallallahu əleyha ən gözəl bir adım kimi übudiyyət nümunəsidir, ən gözəl şücaət nümunəsidir. Tək başına dayandı imamətdən difa elədi, tək başına. Tək başına dayandı Həzrəti Əli sallallahu vilayətindən difa elədi. Şücaət nümunəsidir. Gözəl övlad nümunəsidir, ən gözəl övlad, öz atası Peyğəmbərə nə cür övladlıq elədi. Ən gözəl həyat yoldaşı nümunəsidir, bir həyat yoldaşı, bunlar nümunələrdir, ülqulardır, insan o həzrətdən almalıdır. Və ən gözəl ana nümunəsidir. Yəni, biz baxaq tarixdə, Həzrəti Zəhra sallallahu əleyhanın, əleyhissalamın o kiçik, balaca, mühəqqər evlərində kimlər tərbiyyət oldu? İmam Həsən tərbiyyət oldu, İmam Hüseyn tərbiyyət oldu. Bəşərin işıqları, bəşəriyyətin işıqları tərbiyyət olundu. Salavat zikr edək. Biharıl Ənvarın 43-cü cildində, 110 cilddir, bəzi çapları az çox ola bilər. Allah rəhmət eləsin, Əllamə-i Məclisi sanki bizim hədisimizin ensiklopediyasıdır da, Biharul Ənvar, Nurlar Dəryası adlı kitabdır. Onun 43-cü cildində çox qəribə bir hədis nəql olub, istəyirdim onu sizin nəzərinizə çatdırım. Yazır ki, o həzrətin nurunu Allah Taala xəlq eləyəndən sonra, Həzrət Zəhranın nurunu xəlq eləyəndən sonra, Allahın mələkləri səcdəyə düşdülər. Allahın mələkləri səcdəyə düşdülər. Və ondan sonra və sanki əstəğfurullah, nəuzubillah, Allahın izzəti, əzəməti, Allahın cəllə cəlalisinə o hörmətsizlik olmasın, mələklər sanki şəkk elədilər ki, bu Allahın nurudur. Allahla elə bir deyişik saldılar Həzrətin Zəhranın nurunu. Ondan sonra soruşdular ki, ma hazən nur. Səcdəyə düşdülər, yəni belə deyək də, belə deyək ki, sanki elə bilər ki, Allahın nurudur. Yəni, Allahla, elə bilər Allaha səcdə eləyirlər. Yəni, bu cür deyək. O cür nə əzəmət var idi. Soruşdular Allahdan ki, ma hazən nur. Bu nur nədir bunu yaradmışsan? Yəni, Həzrət Zəhranın nuru barəsində Peyğəmbər sual elədilər Allahdan. Allahdan cavab gəldi ki, haza nurum min nuri. Bu bir nurdur ki, mənim nurumdandır. Yəni, bu elə belə sözdür ora. Yəni, Həzrət Zəhranın nuru haqqında deyir ki, bu bir nurdur ki, mənim nurumdandır. Xələqtəhu min əzəməti. Onu öz əzəmətimdən xəlq eləmişəm. Həzrəti Zəhranın barəsində. Uxricuhu min sulbin nəbi min ənbiyai. Ufəddiluhu ələ cəmil ənbiya. Onun bir peyğəmbərin sülbündən xaric eləyəcəyəm, bu dünyaya gətirəcəyəm ki, bütün ənbiyaların, peyğəmbərlərin fəzilətlisidir. Yəni, biz belə bir şəxsiyyətin məclisində yığışmışıq. Biz belə bir şəxsiyyətə əqidəmiz var, əlhəmdülillah. Əlhəmdülillah əlləzi hədana lihada və ma kunna linəhdə deyən levla ən hədana Allah. Allaha gələ gecə gündüz səcdə edək ki, belə zəngin bir marifin ardıcıllarıyıq biz. Bizim qəlbimizdə Həzrət Allah rəhmət eləsin, Ayətullah Mişkini deyir, mənim ümidim bunadır. Mənim ümidim bunadır.
Qum şəhərində İmam Cümə idi, qoca kişi idi, 80 yaşı var idi. Deyir, mənim ümidim ondadır, Həzrət Zəhranın adı gələndə mənim qəlbim titriyir. Bu deyir, mənə kifayətdir qiyamət günündə. Yəni, biz sevinməliyik, biz fəxr eləməliyik, biz daha da inkişaf elətdirməliyik bu məhəbbəti. Həzrət Cəbrailin, o həqiqi çehrəsi, yalnız Peyğəmbərə görüşüb, yəni digər Peyğəmbərlər Həzrət Cəbraili görüblər, amma öz sifətində görməyiblər, o həqiqi simasında görməyiblər Həzrət Cəbraili. Yalnız Peyğəmbər görüb, Həzrət Cəbraili özü iki dəfə görüb. Həzrət Cəbraili. Həqiqi simasında, ya, məsələn, başqa səhabələr var idi, başqa səhabələrə, məsələn, Dəhiyyə-i Kəlbi Peyğəmbərin səhabələrindən idi, çox simalı, gözəl simalı səhabəsi idi. Çox vaxtı Peyğəmbərə Cəbrailin onun simasında yetişirdi Peyğəmbərin xidmətində, öz Cəbrailin öz simasında. İki dəfə Peyğəmbərin ömründə Həzrət Cəbrail öz simasında gəlib, biri Quranı nazil eləyəndə, biri də ki, bir vaxt gəldi Peyğəmbərin huzuruna, və Peyğəmbərə Allah tərəfdən xəbər gətirdi ki, 40 gün gələ etiqaf eləyəsən. 40 gün gələ etiqaf eləyəsən. Nədir etiqaf? Gündüzləri oruç tutacaqsan, gecələri ibadət eləyəcəksən. Yəni, öz ailəndən uzaq qalacaqsan. Peyğəmbərə bu xəbəri götürdü. İndi biz təsəvvür eləyək ki, Peyğəmbər ki, o əzəmətdə nuraniyyətin sahibi idi, o qədər Allaha müqərrəb idi, Allah bu ilə kifayətlənmədi. İstəyirdi, Həzrəti Zəhranın nurunu müntəqil eləsin Peyğəmbərdən Həzrəti Xədicəyə, ona hazırlıq görürdü. Görünə böyük təşrifatdır. 40 gün deyir, etiqaf, yəni bir yerdə qalacaqsan, gecələri, gündüzləri oruç tutacaqsan, gecələri ibadət eləyəcəksən, o 40 gün hər vaxt ki, iftar eləyirdi Peyğəmbər, hər vaxt ki, Peyğəmbərimiz iftar eləyirdi, elə idilər də onlar. Həzrət Əli İslam'a dedi ki, iftar eləyən vaxtı bax gör, kimsə yoxdur, gəlsin bizimlə iftar eləsin. Tək yemək istəmirdi, tək iftar eləmək istəmirdi. Ondan sonra 40-cı gündə, İsrafil birinci dəfə yer üzərində nazil oldu. Mikail birinci dəfə yer üzərində nazil oldu. Gəldilər Peyğəmbərin huzuruna, Cəbrail də gəldi və o behiş o təamlarından götürdü Peyğəmbərə təqdim elədilər. Ondan sonra Həzrət Əli tapşırdı ki, bu yemək ancaq yalnız və yalnız sən yiyə bilərsən bu yeməkdən. Ondan sonra Peyğəmbər Həzrət Əli İslam'a buyurdu ki, qapıda deyən heç kim gəlməsin. Yəni, bu yemək məxsus, mənə məxsus gəlibdir. Və o qidadan yiyəndən sonra, meyl eləyəndən sonra istəyir yenə ibadət eləsin. Xəbər gəldi Cəbraildən ki, yox da ibadət vaxtıdır, qayıt öz evə. İndi bunu insan, mən deyirəm, siz də eşidirsiniz, nə iş görmək istəyirdi Allah Taalanın o qəsdi nə idi, nə iş görmək istəyirdi? O nuraniyyətdə Peyğəmbərə deyir ki, yox, 40 gün etiqaf eləməlisən. O nuraniyyətin ki, o lab yüksək səviyyə çatmalıdır. Niyə görə? Çünki istəyir ki, Həzrəti Zəhranın nuru müntəqil olsun Həzrəti Xədicəyə. Yəni, o dünyaya gəlməyin müqəddiməsi olsun. Yəni, doğrudan da böyük əzəmətdir, doğrudan da böyük məsələdir. Ona görə, indi biz əlhəmdülillah, biz sevinirik əlhəmdülillah. 6-7 il, 8 il, bilmirəm, neçə il, dəqiq deyəmirəm, Əyyam-ı Fatimiyədə məclislər qurulur. Yəni, doğrudan da sevindirici halda Azərbaycanı eşidirik müxtəlif şəhərlərində, kəndlərində, regionlarında Əyyam-ı Fatimiyə belə olsun. Doğrudan da həqiqət belədir. Yəni, bu məclislər gələk getdiyicə inkişaf eləsin. Tarix bu məsələnin üstündən bu sadəliklə keçə bilməz. Peyğəmbərin cigər parəsini, 11 Quran natiqin anasını o vəziyyətdə şəhadətə çatdırıblar. Tarix məsələnin üstündən belə keçə bilməz. Mənim yadıma gəlir təqribən 93, 94, 95 dəqiq deyən bərəm tezə getmişdik, təhsil alırdıq. Ayətullah Fazil Lənkəranı ağanın mədrəsəsində Fatimiyyə qururdular o vaxtları. O vaxtı var idi, xəvas olardılar. Mədrəsədə özlərinin bir məclisləri olardı, biz də tələbə idi, gedirdik. Sübh namazından sonra gün çıxan vaxtı. Oradan da indi yadıma düşür o məclislər, nə cür nurlu məclislər idi. Ağa oturardı qapının ağzında, bir dənə uşaq da giləndə məclisə qalxardı ayağa. Ki, bu Həzrət Zəhranın məclisinə gəlir. Bir dənə uşaq da girsəydi məclisə, qalxardı ayağına. Onun da uşağın da ayağına qalxardı. Nə o xuzuqla o məclisə iştirak eləyərdi ağa, nə cür nə. Yəni, onlar, valla bizim yaddaşımızdan çıxmaz, bizim sərmayəmizdir o məclislər, yəni siz cavanlarsın da, məxsələn mən cavanlara deyirəm, gənclərə deyirəm, məsələn bunlar bir 10 ildən sonra deyirlər ki, bəli, İslam mərkəzində Fatimiyyə məclisləri olardı, gelərdik, o məclislərdə iştirak eləyərdik. Bunlar gənclərin sərmayəsidir,
məclislərdən gələ daha artıq insan bəhrə alsın. Allah bizə tofiq versin, inşallah ki, məclislərin daha artıq bəhrə alaq. Biz adətən, keçən günlərdə də işarə olundu bu məclisə, deyirlər ki, Həzrət Zəhra Sılamun Aleyhə ummul əyimmədir, yəni imamların anasıdır. Bu, bir növ sadə mənaya bəzən məna olur ki, bəli, analarıdır da, məsələn, İmam Həsən, İmam Hüseyn, onun övladlarıdır, onlardan da başqa imamlar gəlib, 9 imam da İmam Hüseyndən gəlib, bu, buna sadə mənasıdır. Sözü, yəni ana burada, yəni məna olunur rişə, kök. Ağac inkişaf eləmək istəyirsə, ağacın budaqları inkişaf eləmək istəyirsə, o kökdən qidalanır. O kökdən qidalanır. Yəni, belə bir şəxsiyyətdir ki, Əymi Ətar əleyhissalam, onlar Həzrəti Zəhra salamullu əleyhadan qidalanırlar. O Həzrətin, necə deyirlər, ona, hətta hədisdə var, yenə də Bihardadır, İmam Baqir əleyhissalam. İmam Baqir əleyhissalam deyir, təb olanda, yəni biz qızdırma deyirik də, təbə düçar olanda bir qap su götürərdi, əlini vurardı o suya, vurardı o suyu, soyuq suyu alına, Ya umma çağırardı, ya umma Fatıma çağırardı deyir. Yəni biz ki, İmam Baqir Əleyhissalamın ayağının tozunu biz təbərrükə götürərik, o əzəmətdə İmam Baqir Əleyhissalam, Həzrəti bir çətinlik olanda, hətta belə xəstəliyə düçar olanda anası Həzrəti Zəhradan mədəd istəyərdi, kömək istəyərdi. Doğrudan da belədir. Adətən, biz baxsaq tarixə, hətta müasir və qeyri-müasir tariximizə baxsaq, o böyük şəxsiyyətlər, əzəmətli şəxsiyyətlərin adları var. Amma o analar ki var, ki həqiqətdə belədir də, hər dahi bir şəxsiyyətin, insanın tərbiyə olub bir paç ananın ətəyində. Yəni, söhbət budur, həqiqətdə belədir. Biz məsələn danışırıq, Şəhid mübarizdən danışanda görürük ki, şəhid mübariz bir namaz qılan, başı örpəyli, hicablı bir ananın ətəyində tərbiyə olub. Onu, o cür ana olmasaydı, o cür övlad da olmazdı. Ya məsələn, biz danışanda bu axır günlərdə onu bizim müqəddəs hərəmimizdən müdafiə etmək yolunda şəhid hocəci 75 milyon əhalini qaldırdı ayağa şəhadət ruhiyyəsinə. Nəinki tək İranda, digər ölkələrdə də. O ağıl sahiblərini, düşüncə sahiblərini qaldırdı ayağa. Yəni, şəhadətin üzünə dik baxdı, yəni düşmən o vəhabilər başını kesəndə onların qabağında dağ kimi diyandı. Bunu, bu şəhid hözəcini bir paç ana tərbiyə eləyib, cəmiyyətə təqdim verib. Mən şəxsən belə məclislərdə də onların yerinə də sinə vururam. Onları da yad, onların da adı yad olsun belə məclislərdə. Bu zində məclislərdə də yad olmasa, harada yad olacaq? Allah onların məqamını uca eləsin, onlara qonaq qərar versin Həzrət Zəhra Salamun Aleyhaya. Yəni, doğrudan belədir. Şeyx Ənsari bir şəxsdir ki, eşitmişsiniz bəlkə bu söhbəti, Şeyx Ənsari bir şəxsdir ki, həqiqətdə əzəmətlidir də, doğrudan əzəmətli bir insandır. Yəni, dediyim kimi, onun yazdığı əsərləri indi bugünləri oxumasalar, müştəhidlər müştəhid olmurlar. Deyir, gəlmişdi, özü də İranın Desful şəhərindəndir, əsli Desfulludur. Gəlmişdi Nəcəfə, anası, qoca anası, sadə qoca anası, qoca vaxtında gəlmişdi Nəcəfə ziyarət eləməyə. Nəcəfin xanımları eşitdilər ki, Şeyx Ənsarının anası gəlib Nəcəfə. Gəldilər, doluşdular evə, başladılar Şeyx Ənsarının anasının əlindən öpməyə, ondan sonra üzündən öpməyə, ehtiram eləməyə. Bu qoca arvad da baxır təəccüb edir ki, bunlar niyə belə eləyirlər? Oğlundan soruşur. Mürtəza idi də, Şeyx Mürtəza Ənsarı. Mürtəza, bunlar niyə belə eləyirlər? Niyə mənim əlimdən öpürlər, mənim üzümdən öpürlər, mənə belə ehtiram eləyirlər? Şeyx Ənsarı da istəmirdi desin, təvazukar idi. Həsən, elmin nişanəsi təvazudur. Elmin nişanəsi, həqiqi elmin nişanəsi təvazudur. O təvazukar insan idi də. İstəmirdi desin ki, mənə görə səni öpürlər. Deyir, sən gecə namazı qılırsan, sən ibadət əhlisən, ona görə gəlib sənin əlindən. Deyir, axı başqaları da gecə namazı qılardı ki, niyə başqasının əlindən öpmürlər? Deyir, sən gəlmirsən Həzrət Əlinin ziyarətinə, sən gəlmirsən Kərbəla ziyarətinə, ona görə sənin əlindən öpürlər. Gənə də o, gənə sual verirdi, qanı olmurdu. Deyirdi ki, axı başqaları da ziyarətə gedirlərdi, niyə görə onların əlindən öpmürlər, üzündən öpmürlər? Axırda məcbur olur Şeyx Ənsari deyir ona ki, cavab verir ki, mənə görə öpürlərdi, istəyirdi qanı olsun anası.
O şeyx Ənsarı ki, ziyarət-i camiyi kəbirəni oxuyanda nəqildə var ki, bəzi vaxtlar İmam Zaman ağanın xidmətinə yetişirdi. Yəni, onu oxumaqla İmam Zaman ağanın xidmətinə yetişirdi. O əzəmətdə şeyx Ənsariyə anası qoca yaşında yenə də tövsiyə eləyir. Deyir ki, Mürtəza, özvü itirmə ya, sən bir Allah bəndəsisən. Nə olsun ki, bütün şiələrin mərcəyə təqlidirsən, özvü itirmə ilə. Yəni, belədir, doğrudan belədir. Allahın salamı olsun o analara ki, Şeyx Ənsari, Axundu Xorasani, Seyyid-i Rəzi, Seyyid-i Mürtəza, Seyyid-i İbn-i Tavus və bəlkə neçə dəqiqələrlə saymaq olar. Bu əzəmətdə insanları tərbiyə ediblər, bizim cəmiyyətimizə veriblər. Doğrudan belədir. Onları da yaddan çıxarmayaq. Məxsusən o dünyadan gedən analar, onlar da yaddan çıxmasın. Yenə mən sözümü çox danışmaq istəmirəm. İstəyirəm Roza xanım qardaşımızdan istifadə eləyək. Neçə cümlə də sözümün tamamlanmasında neçə cümlə də istəyirdim həmin o ziyarət-i camiyə kəbirə. Doğrudan da dünənləri ağa da işarə elədi, Əkbəri Ciddi ağa da işarə elədi. O ziyarətnamələrdə və o məsur, yəni nəql olunmuş duaları insan bir oxuyur, Əssəlamu əleykə ya əhl-i beytün nübüvvə və oxuyur insan gedir, ya məsələn ziyarət-i aşuranı oxuyur, bir oxuyur, o oxumaqdan əlavə insan o məsumlarımızın məqamını tanımaq istəyirsə, onu insan mütaliyə eləməlidir, yəni mütaliyə niyyəti ilə oxumalıdır, oxumalı ki, orada nə yazılıb. Yəni, onlardan çıxar, o məna çıxar oradan. İmam Hadi əleyhissalamdan nəql olub ziyarət-i camiyə kəbirə. Bəlkə deyərdim, ən zəngin mənbədir ki, orada insan məsumu tanıya bilər. Məsumu o məqamına əldə eləyə bilər, o əl çatdıra bilər onlara. Bir neçə cümləsini mən təbərrükən oxuyum, tərcümə eləyim sizin xidmətinizə. Deyir, fərraqibu ənkum mariq. Özü hər bir məsumun 14-nə də xitabən bunu oxuyuruq biz. Fərraqibu ənkum mariq. Yəni, hər kəs ki, sizdən üz çevirsə, o dindən xaric olar. Və lazimu ləkum lahiq. Hər kim ki, sizinlə mülazim olsa, mülazim yəni onlarla bir olmaq. Onlarla ruhi irtibat yaratmaq və ayrılmamaq, onlarla daha çox olmaq. Onlarla mülazim olsa, mülhəq olar onlara, yəni onlara birləşər. Vəl müqəssiru fi həqqukum zahiq. Hər kəs sizin haqqınızda səhlənkarlıq eləsə, nabud olmağa yaxınlaşar, aradan gedər, mənəviyyatı pozular. Vəl həqqu məəkum. Və fikum və minkum və iləykum həq sizinlədir və sizdəndir. Bunu gələ doğrudan bu ziyarət camiyə kəbirəni təfsir də eləyiblər. Yəni, Quran kimi gələ təfsir olunsun. Yəni, bu dualar təfsir olunsun. Ədəb-i fənayi müqərrəban. Ayətullah Cavadi Amili, zəmanənin filosofi, zəmanənin təfsirçisi kitab yazıb, neçə ciddi ziyarət-i camiyə kəbirəni izah eləyib. Yəni, təfsir eləyib ki, burada kəlmə-kəlmə. Hər kəlməsindən bir səhifə yazıb, hər cümləsindən 10 səhifə yazıb, izah eləyib orada ki, o nə demək istəyir? Həq sizinlədir, sizdəndir və sizə tərəfdir. Yəni, həqqi tapmaq istəyirsə, gələ sizə tərəf gedək. Bir su var, bir də suyun köpüyü var. Sudur ki, insanın teşnəliyini aradan aparır. O sudur ki, qalır. Amma suyun köpüyü bir azdan sonra aradan gedir. Həq deyəndə bunu nəzərdə tuturuq. O şey ki, bizə həqiqət verər, o şey ki, bizim o teşnəçiliyimizi aradan aparar və bizi sirab eləyər, o sizsiz. Başqaları yox, başqaları ilə bir şey suyun üzərində olan köpüydür, o aradan gedəcək, müvəqqətidir, amma siz daimisiz. İnsan bəzən isti vaxtlarda, yayda məsələn, isti vaxtlarda asfaltın üstündə baxanda uzaqdan ona sərab deyirlər. Suya oxşayan bir şey görür, amma sudur. Gedir həvəslə ona tərəf, gedib çatanda görür ki, o sudur. Gedir görür ki, sudur. İnsan həyatda belədir də, əhl-i beytdən uzaq düşsə, elə bir ki, sərabın dalıcan düşüb. Əhl-i beytdən uzaq düşsə, elə bir sərabın. Gedib çatır görür, heç nə yoxdur. Elə xəyal imiş. Amma o şey ki, insanın teşnəliyini, o şərabən tahura deyirlər də, Quranda da var, o insanı o doydurar, o teşnəçiliyini aradan aparar, o əhl-i beytdir. Və əntum əhluhu və mədinuhu. Siz haqq əhli süzsüz və haqqın mədəni süzsüz. Mədən burada bir qədər dərin mənadır. Bir var ki, hər hansı bir şeyi saxlayan yer var.
Ora anbar deyirlər də, onu saxlayırlar orada hər hansı bir şey. Bir də var ki, oradan o istehsal olur. Yəni haqq sizdəndir, sizdən istehsal olur. Haqq sizin, yəni haqqın mədəni süzsüz. Görünə dərin cümlələrdir. Və mirasun nübüvvəti indəkum. Peyğəmbər yox ha, peyğəmbərlik mirası. Tək, ha, yəni, burada əssalamu əleykum ya əyyü, əssalamu əleykum ya əhl-i beytin nübüvvə. Peyğəmbərliyin mirasına, əhl-i beytinə salam olsun, peyğəmbərliyin. Burada da olur ki, və mirasun nübüvvəti indəkum. Yəni, peyğəmbərliyin mirası irsi sizə çatıb, sizin yanınızdadır. Və iyabul xəlqi iləykum və qayıdış sizə tərəfdir, xəlaiqin qayıdışı sizə tərəfdir və hisabuhum aləykum, onların hesabı sizinləndir. Və fəslül xitabi indəkum və axırıncı sözü də, haqq olan sözü də siz deyirsiniz, sizin yanınızdadır. Allah onların məhəbbətini bizim qəlbimizdə daha da artıq eləsin, inşallah. Mən təqribən sözüm tamam deyib, iki cümlə deyim, heyfim gəlir. Mən iftihar edirəm ki, neçə cümlə Həzrətin zikri müsibət deyim. İnşallah qardaşımız Kamil Feyz aparacaq. Təqribən 1-2 il idi mən tələbə olmuşdum, fars dilini öyrənmişdim. Demək olar, bəlkə də birinci kitabı ki, mən mütaliə elədim, Həzrət Zəhra Salamullah Aleyhəm barəsində idi. İndi də var, İbrahim Əmininin kitabı idi, Həzrət Zəhra. İnanın, yəni o vaxtda biraz insan gənc idi, pak idi qəlbi, ruhu təmiz idi. Mən şəxsən o kitabı oxuya bilmirdim, axırlarına çatmışdım. Bir iki neçə cümlə oxuyurdum, göz yaşı qoymurdu məni oxuyum. Yəni doğrudan belədir. Yəni o həzrətin müsibəti doğrudan niskildidir. O həzrətin elə heç ona roza lazımdır. Bir iki cümlə adam deyə doğrudan da niskildidir, müsibəti çox çətindir. Deyirlər, yazıblar, tarixdə ki, o həzrətin axırıncı günü idi artıq, halı yaxşılaşmışdı amma Həzrət Zəhra Salamullah Aleyhanın halı yaxşılaşmışdı, Əsma da sevinirdi. Dedi ki, xanım, deyəsən bu günləri halın yaxşı olub, əlhəmdülillah da yaxşısan, yaxşılığa doğru gedirsən. Həzrət Zəhra deyir ki, su hazırlayır, götürür o dörd balasını, o məsum balaları, o xırda balaları, deyirdi, axırıncı dəfə istəyirdim, özüm yuyum, təmizləyim, hamam eləyim onları, hamama salım, onların başını tumarlayırdı. İstəyirdi, bu ömrümdə axırıncı dəfə özüm onları təmizləyim, onları yuyum, çimizdirim, belə deyirdi və onların başını əlini çəkirdi. Doğrudan da çətindir, ya, bu həqiqətdir. Burada təcrübəli insanlar var, həyat təcrübəsi görmüş insanlar var. Əgər bir cavan ailədən ata dünyasını dəyişsə, ana bir cür o uşaqları böyüdər, baya-baş eləyər. Amma vay o gündən ki, bir evdə 3-4 yaşlı, 4-5 yaşlı uşaqlar ola, o evdən ana gedə. O ataya və uşaqlara çox çətin ola. O ailəni boya-baş eləmək çox çətin ola. Deyir, Həzrəti Zəhra Salamullah Əleyha yatağına uzandı və yuxuya getdi. Tarix yazır, yuxuya getdi. Yuxudan ayılandan sonra Əl-Əl-İslamı səslədi. Əl-Əl-İslamı səslədi, dedi, əmioğlu, atan peyqəmbəri gördüm yuxuda. Atan peyqəmbəri gördüm yuxuda. Əl-Əl-İslam deyir ki, xoş halıva, həbibimi görmüsən yuxuda. Deyir, yuxuda gördüm ki, peyqəmbər gəlir həyatda olduğu kimi qucaqladım onu, o da məni qucaqladı. Deyir, o yuxuda şahid elədim peyqəmbərəm. Dedim, ya Rəsulallah, səndən sonra sənin ümmətin bizə çox əziyyət verdilər, bizə hörmətsizlik elədilər. O əli ki, peyqəmbər öpərdi o əldən, fərqi yox idi ya, özdə 2 yaşında, 3 yaşında, 5 yaşında, 8 yaşında, 18 yaşında, hər vaxt görəndə o əli öpərdi, o ələ zərbə vırdılar, o ələ şallah vırdılar. Deyir, yuxuda şikayət elədim peyqəmbərə ki, sənin ümmətin bizə çox hörmətsizlik elədilər, səndən sonra bizim çətin günlərimiz başladı. Orada peyqəmbər cavab verdi ki, qızım, bu gecə mənim qonağımsan artıq, bu gecə mənə qovuşacaqsan. Bu sözləri danışır, Həzrət Əl-İslam bu yuxunu eşidir, deyir, ayrılıqdan danışırsan, gözündən yaş süzülür Həzrət Əl-İslamın, o da ağlayır. Ondan sonra bir müddət deyir, sakit qaldılar. Həm Həzrət Əl-İslam sakit qaldı, həm Fatimə-i Zəhra Salamullah Aleyha sakit qaldılar. Ondan sonra deyir, Həzrət Zəhra çox uca səslə, hönküntü ilə ağladı. Hönkürtünlə ağladı. Əl-Əl-İslam soruşur ki, sən niyə ağlayırsan? Sən ki, da bu gecə gedib qoşursan Atova.
Sən niyə ağlamağın səbəbi nədir? Ondan sonra baxdı Ələl-İslamın mübarək üzünə, dedi ki, mən gedirəm, amma sənin halıva ağlayıram, məndən sonra tək qalacaqsan, sənin halıva ağlayıram. Doğrudan da elə idi, doğrudan da elə idi. Həzrəti Zəhradan sonra Ələl-İslamın daha çətin günləri başlayır, gedib öz dərdini quyuya deyir, gedirdi nəxilistanlığa, xurmalığa, öz dərdini xurmalığa deyirdi. Bu məclisləri Allah bizim əlimizdən almasın, ilahi sənə and verirəm izzət-i əzəmət və. Öz də bunu da deyim, axırıncı sözüm qardaşdan istifadə edək. Bir, iki dəqiqəlik sözdür ki, bu məclisin, roza məclisində bu əzadarlığa daha şövqlə iştirak edək inşallah. Deyir, o günü ki, o günü ki, Yəzid, o əsirləri, Şam əsirlərini artıq tapşırıq verdi ki, qaytarsınlar Mədinəyə. Orada o şəxsə, o şəxs ki, başçılıq elirdi karvana, dedi, çətin tutmaq qutardı. Bundan sonra ki, qaydırlar bu Kərbala əsirləri Mədinəyə, bunlarla yaxşı rəftar elə. Da, çətin rəftar, bundan çətin olmaz, öz ziyanımızadır. Daha yaxşı rəftar elə ilə bu. O da elə elədi. Gedəndə, birdən desələr ki, burada saxla namaz qılaq, namaz qılsınlar, kişilər uzaqlaşsınlar, qadınlar var idi, əhləyal var idi, uzaqlaşsınlar, nə dedilər elə? O da elə elədi. Mədinəyə çatandan sonra, Həzrəti Zeynəb, bəzi o qənimətləri ki, qızılı, hər hansı bir şeyləri ki, almışlar, qızıl əşyalarını, onları qaytarmışlar onlara. Yəzidin tapşırığından qaytarmışlar onlara. Həzrəti Zeynəb səslədi ətrafında olanları, açdı bir dəsmalı, dedi, qızıldan, nədənsə var on, yığın bura, yəni dəsmalın içində. Yığdı onun içinə, o dəsmalın içinə, göndərdi o şəxsin. O şəxs dedi, bu nədir belə? Dedi, bu hədiyyədir sənə. Dedi, mən öz hədiyyəmi almışam Yəziddən. Mən öz hədiyyəni Yəziddən almışam. Bu nədir belə? Dedi ki, cavab verdi. Həzrət Zeynəb cavab verdi. Dedi ki, sən bizi ilə gözəl rəftar elədin bu yolda, yol boyunda. Bu da sənin hədiyyəndir. Yəni, bu sözün mənası nədir? Mənası budur ki, hər kəs kiçik bir dənə addım atsa Həzrət Zəhranın yolunda, Əhl-i Beytin yolunda 10 qat, 100 qat, 1000 qat onlar əvəzini verir. Onlar heç kimə mədiyun qalmazlar. Onlar heç kimə borclu qalmazlar. Onlar əvəzini verirlər. Yəni, biz bəzən diqqətlə baxmırıq və verəcəklər də. Allaha and verirəm, izzət əzəmətinə xatır. Allaha and verirəm, Xudaya pərvədgərə sənə and veririk, Siddiqi, Kubra, Fatimi, Zəhra, Salamullah, Əleyhaya xatır. Bu məclisdə iştirak eləyən məclis əhlinin qəlblərində olan dünyəvi və uxrəvi hacətlərini ilahi pərvədgərə qəbul eylə. Xudaya pərvədgərə o həzrətə olan, əhli beytə olan məhəbbət, mərifət, eşqimizi daha da artıq elə.